Özümün ən zəhləm gedən detaldır da. Hə, deməli belə bu gün mənzildə gördüyümüz bütün mebel işini sizə göstərəcəm. Qısa-qısa məlumat verəcəm. Membrandan istifadə olunub, sağ və sol hissə isə polistirol daraqlardan. Belə səliqəli hoqqalar istəsə, yəni bizim işimizdir, müraciət eləyə bilər. Daha sonra termo, sağ-sol daraqlardır, güzgü yığılıb, aşağı hissəsindən də bir dənə belə balaca dolab yığılıb. Sən keç bu tərəfə, yataq dolabını göstərim. Membran materialından istifadə olunub. Yəni aksesuarların hamısını Avropa istehsalı olan aksesuarlardan. Söndürmə. Bibi burada durur, söndür. Bu bizim mətbəx mebelimiz. Deməli, material akrildən. Şüşəli qapılını göstərim. Baxın, yuxarıda da mərmərdəndir. Özümün ən zəhləm gedən detaldır da. Baxın, belə tandem box mexanizmi istifadə edirik ki, hansı ki dolabın sağ və sol hissəsindən heç bir mexanizm görsənmir. Mebel sifariş verəndə planlama moykanın yeri, qazın yeri və yaxud aspiratın yeri. Bu detala diqqət edin. Bu TV sahəmizdir. Bir tərəfdən belə dolab yığmışıq. Aşağıdan fasad sistemində real laminatdandır. Panel vurulub və polistirol daraqlar. Getdik dəhlizə. Biz hissəsində bir dənə belə güzgülü dekor yığmışıq. Bir dənə belə qəşəng membrandan dolab yığılıb, membran qapılar. Yəni bunun səliqəliyi, bunun dəqiqliyi fantastikadır. Ayda adam ləzzət alır da səliqəli işlə, dəqiq. Bir dənə belə oturacaq yığılır. Səhifədə nömrələrimiz var. Rahat şəkildə sifariş verə bilərsiniz.